Xarkovda iki azərbaycanlı arasında atışma ilə nəticələnən qarşıdurma baş verib. Hadisə noyabrın 5-də Xarkovda Studentka metro stansiyasının yaxınlığındakı idman klubunun yanında baş verib. Oxuaz xəbər verir ki, azərbaycanlılardan biri 30 yaşlı zərər çəkən hazırda xəstəxanadadır. 36 yaşlı digər şəxs isə polis tərəfindən axtarılır. Zərər çəkən qarın, qol və ayaqlarına xəsarət alıb. Vəziyyəti ağırdır. Atışma zamanı Mitsubishi markalı avtomobil də atəşə tutulub. Hadisə yerinə gələn polis şahidlərdən 14 nəfər istintaqa cəlb etsə də, onlar hazırda sərbəst buraxılıb. Cinayətkar isə hələ də azadlıqdadır və axtarılır.